Paris yay olimp oyunlarında iştirak edəcək Azərbaycan idmançılarının bir qrupu Fransaya yola düşüb. Heydər Əliyev Beynəlxalq Havalimanında komanda üzvlərini yola salma mərasimi olub. Yarışlarda günü 2-də 48 atletimiz 15 idman növündə mükafatlar uğrunda mübarizə aparacaq. Komanda ilə birgə Fransa paytaxtına gedən Gənclər və İdman Naziri Fərid Qayıbov idmançılarımıza uğurlar arzulayıb, onların hər birinin uğurla çıxış edəcəyinə inandığını bildirib. 26-da açılışdır. 48 idmançı ilə bilirsiniz, qatılırıq ilk dəfə olaraq 15 idman növündə. Təbii ki, hər bir idmançımız, federasiyamız səylə hazırlaşıb bu yarışlara. İnanıram ki, idmançılarımız o psixoloji çətinliklər hansılar ki var, onun da üzərindən qalib gələcəklər, özlərindən qalib gələcəklər və uğurlu çıxış edəcəklər. Cüdoçularımız da Paris 2024-də mübarizəyə ilk qoşulan idmançılardan olacaq. Azərbaycan Cüdo Federasiyasının icraçı vitse-prezidenti Rəşad Rəsullu tatami ustalarımızın olimp oyunlarına yüksək səviyyədə hazırlaşdığını deyib. İdmançılarımızın hazırlığı üçün həm federasiya, həm Gənclər İdman Naziri tərəfindən ən yüksək şərait yaradılıb. Yəni ilin əvvəlindən etibarən planlı şəkildə hazırlaşıblar. Allah şükür bugünə idmançılarımızın heç birində zədə, onları narahat edən bir məqam yoxdur. Yəni hazırlığımız plana uyğun şəkildə, planlı şəkildə gedib, idmançılarımız yüksək əhval-ruhiyyədə Parisə yollanırlar və əminəm ki, hər bir əllərindən gələn edəcəklər ki, olimpiya oyunlarında himnimizi səsləndirsinlər, bayrağımızı qaldırsınlar. Paris yay olimpiya oyunlarının rəsmi açılışı iyunun 26-sında olacaq. Yarışlara avqustun 11-nə yekun vurulacaq.